Salam. Yadınızdadırsa, keçən dərsimizdə bitkinin vegetativ orqanlarının əmələ gətirdiyi yeraltı şəkləyişmələri haqqında danışdıq. Bu dərsimizdə isə bitki orqanlarının yerüstü şəkləyişmələrindən danışacağıq. Bitki orqanlarının yerüstü şəkləyişmələrini soq və yarpaq bəzən də əlavə köklər əmələ gətirir. Bu orqanlar müxtəlif səbəblərdən dəyişikliyə məruz qalır. Məsələn, Ehtiyat qida maddə toplamaq, ehtiyat su toplamaq, suyu az buxarlandırmaq, heyvanlar tərəfindən qorunmaq, cücü tutmaq, dayağa dırmaşmaq, vegetativ çoxalmaq və s. İndi isə gəlin hər bir şəkil dəyişməyə ayrı-ayrılıqda nəzər yetirək. Bitki inkişafının müəyyən mərhələsində istifadə etmək üçün vegetativ orqanlarına ehtiyat qida maddəsi toplayır. Ehtiyat qida maddəsi toplayan yarpağa malik bitkiyə başkələmi misal göstərmək olar. O, alt yarpaqlarına ehtiyat qida maddəsi toplayır. Bitki isti və quru yerlərdə yaşadığıqda əlverişsiz şəraitdən qorunmaq üçün ehtiyat su toplayır. Ehtiyat suyu gövdəsində toplayan bitkiyə kaktusu, Afrika südləyənini Yarpağında toplayan bitkiyə isə aloeya və aqavanı misal göstərməyə olar. Bitki isti və quru yerlərdə yaşadığıqda, əlverişsiz şəraitdən qorunmaq üçün suyun buxarlanmasının qarşısının alınması məqsədi ilə yarpaqları tikana, iynəyə və ya pulcuğa çevrilir. Yarpağı tikana çevrilmiş bitkilərə kaktus, zirinc, ağ akasiya, iynəyə çevrilmiş bitkilərə şamlar, pulcuğa çevrilmiş bitkilərə isə sərvlər aiddir. Bəzi bitkilərin gövdəsində qısalmış soğlar tikanə çevrilmişdi. Belə bitkilərə cırarmud, murdarça, yemişan aiddir. Həm yarpağın, həm də gövdənin şəkil dəyişməsi olan tikan bitkini heyvanlar tərəfindən yeyilməkdən də qoruyur. Gövdəsi zəif inkişaf edən bəzi bitkilərin yaz oğları ya da yarpaqları şəklini dəyişərək bığcığa çevrilmişdi. Bığcıq Sarılaraq bitkinin yarpaqlarını işığa tərəf istiqamətləndirir. Bığcıq, üzüm, yemiş, qarpız, boranı kimi bitkilərdə gövdənin, noxud, lärgə kimi bitkilərdə isə yarpağın şəkildəyişməsidir. Çiyələk bitkisində yaranan gövdə mənşəli bığcıqlar isə bitkinin çoxalması üçün uyğunlaşmadır. Bığcıqlar yayılaraq bitkinin çoxalmasına səbəb olur. Bunu da qeyd etmək lazımdır ki, daş sarmaşığı bitkisində gövdədə də əlavə köklər əmələ gəlir və bu köklər bitkini dayağa bərkidərək onun işığa tərəf çıxmasına səbəb olur. Azotlu olan tələbatı təmin etmək üçün gücünü, hətta kiçik ölçülü digər heyvanları tuta bilməsi məqsədi ilə bəzi bitkilərdə xüsusi tutucu orqan yaranmışdı. Tutucu orqan yarpağın şəkil dəyişməsidir. Belə bitkilərə Nepenthes Şəhçiçəyi milçək tutan qovuqlu bitki aitti. Şəhçiçəyi bitkisinin yarpaqları üzərində yapışqanlı damcılar olan qırmızımtıq tükçüklər vardı. Cücü parıldayan zamcı üzərinə qonan zaman yarpağın ucu qatlanaraq onu tutur. Milçək tutanın yarpaqları ucları çıxıntı şəklində olan iki hissədən təşkil olunmuşdu. Cücü yarpaqlardan birinə düşən kimi yarpağın dişcikli küncləri tədricən bağlanır. Nepenthes bitkisinin yarpağının ucu küpə şəkillidir və ətirli nektara malik olur. Bu səbəbdən də o küpə otu da adlanır. Cücü bu küpənin kənarına qonarkən sürüşərək küpənin içinə düşür və burada həzm edilir. Nepenthes bitkisi tropik Asiyada bitir. Qovuqlu bitkinin kökü yoxdur. O durğun sularda bitir. Qovuqlu bitkinin tük şəkilli yarpaqlarının uç hissəsində qovuqcuqlar olur. Bu qovuqcuqların köməyi ilə bitki heyvanı tutaraq mənimsəyir. Qovuqlu bitkiyə Azərbaycanında da rast gəlinir. Siz artıq bitki orqanlarının şəkil dəyişmələrini tanıdınız. Gəlin bitkinin orqanlarının şəkil dəyişmələrinə bir daha nəzər salaq. Bitkinin əsasən vegetativ orqanları şəkil dəyişməyə məruz qalır. Bu zaman yeraltı və yerüstü şəkil dəyişmələri əmələ gəlir. Yeraltı şəkil dəyişmələrə kökün əmələ gətirdiyi meyvə köklər və kök yumruları, zoğunun əmələ gətirdiyi yeraltı şəkil dəyişmələrə gövdə yumrusuz, soğanaq və kökümsöv gövdələr, yarpağın əmələ gətirdiyi yeraltı pulcuqlar aiddir. Yerüstü şəkil dəyişmələrə Əlavə kökün əmələ gətirdiyi sorucu köklər, gövdənin əmələ gətirdiyi su toplayan gövdə, tikanlar, bığcıqlar, yarpağın əmələ gətirdiyi ehtiyat su toplayan yarpaq, tikanlar, iynələr, pulcuqlar, bığcıqlar aiddir. Bununla da dərsimiz yekunlaşdı. Gələndərslərdə görüşənədək.